Çində iqtisadi artımın zəifləməsi və ya neft qiymətlərinin düşməsi səhm birjasında dəyər itkilərinin baş verməsinə səbəb olub. Bu isə səhmlərin ən son göstəricilərlə müqayisədə 10% dəyər itirməsi deməkdir. Azad Aksiyaların İdarəsi Şirkətindən Joshua Brockwell bildirir ki, 2009-cu ildən bəri 3 qat artım yaşayan ABŞ səhmləri üçün isə bu, özünü dircəltmək məqsədli dəyər itkisi mexanizmi və ədalətli səhm qiymətlərinin təminatıdır. Bunun zəlzələ deyil, titrəyiş olduğunu düşünsək, elə bil yerdən azacaq buxar çıxır. Yəni, bazar hazırda buxarlanır və bu, uzun müddətdə səhmlər üçün müsbət bir haldır. Ən böyük ziyan Asiyada inkişaf etməkdə olan və əmtə mallarının aslı iqtisadiyyatlara deyib. Onların çoxu Çinin tələbatından aslıdırlar. New Yorklu broker Ben Willis isə Çinin iqtisadi göstəricilərində şəffaf olmadığını düşünür. Biz Çin iqtisadiyyatının 7% artdığını düşünürdük, amma çox güman ki, bu rəqəm 2 dəfə azdır. 50%-lik azalma isə qiymətlərin dəyişməsinin zəruriliyini göstərir və biz də indi səhm birjaları və əmtə bazarında bunu müşahidə edirik. Bazardakı dəyişkənliyə baxmayaraq, ekspertlər deyir ki, illik ümumdaxili məhsulun artımından tutmuş işsizlik səviyyəsinə kimi ABŞ-ın iqtisadi əsasları dəyişmir. Bu səbəbdən Bankrate.com-dan Mark Hamrick, Mərkəzi Bankın bu ilin sonuna planlaşdırdığı faiz artımını həyata keçirəcəyinə inanır. Mən Mərkəzi Bankın rəsmilərinin ABŞ səhm birjasında 1-2 gün davam edən mənfi göstəricilərə əsasən planlarından vaz keçəcəyini düşünmürəm. Amma onlar maliyyə şərtlərinin iqtisadiyyatda əks olunduğunu, istehlakçıların səhm birjasında baş verənlərdən qorxub alışları dayandırdığını düşünsələr, onda bu başqa məsələdir. Pazar ertəsi artıq 7-ci gün idi ki, Asiya səhmləri düşməyə davam edirdi. Əsas Avropa səhm indeksləri 4% düşüb və Wall Street əvvəlki itkiləri 3,5%-ə sala bilib. Bu isə son 4 ildə ən pis göstəricidir. Vaşinqtondan Əzizə Göyüzadə, Amerikanın səsi.